və gündəmdən düşməyən daha bir mövzu ilə davam edəcəyik. Azərbaycanda bugün koronavirus infeksiyasına 122 yoluxma faktı qeyd alınıb, 47 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb, yoluxanlardan 52-si şagird, 16-sı isə müəllimdir. Bugün daha 15 sinif və 10 məktəb distant təhsilə keçib. Bəli, statistika onu göstərir ki, ölkəmizdə hələ də koronavirus təhlükəsi var və bu təhlükənin fonunda qrip və ona bənzər digər mövsümü xəstəlikləri daha ağır formada keçirməyimiz qaçılmazdır. Bunlardan qorunmaq üçün mövsümə necə hazırlaşmalıyıq? Elə sırada bu barədə danışacağıq. Böyük fəlakətlərə səbəb olan COVID-19 infeksiyası az deyilmiş kimi, payız mövsümünün gəlişi soyuq dəymə, qrip, o cümlədən tənəffüs hava damcı yolu ilə keçən bir sıra ciddi xəstəliklərə yoluxma hallarını da artırır. Mövsümü xəstəliklərdən uzaq qalmağımız üçünsə düzgün qidalanmayla yanaşı, qrip və kəskin respirator xəstəliklərə qarşı digər profilaktik tədbirlərin görülməsi olduqca vacibdir. Bu məqsədlə bugündən Respublikanın bütün şəhər və rayonlarında müəyyən olunmuş əhali qrupları arasında qrip əleyhinə vaksinasiya tədbirləri başlayıb. İlk növbədə xüsusi risk qrupuna daxil olan tibb işçiləri, hamilə qadınlar və xroniki tənəffüs yolları xəstəliklərinə malik 6 aylıqdan yuxarı uşaqlar və böyüklər vaksinasiyaya cəlb ediləcək. Bu bir adi bir vaksindir, qripə qarşı vaksindir. Hamıya məsləhət bilirəm ki, bu vaksinləri vurdursun və qrip əleyhinə özlərini müdafiə etsin. Xəstələrlə daha çox kontakta olduğumuza görə birinci risk qrupu bizik, ona görə də birinci biz vururuq. Heç bir təhlükəsi yoxdur. Orqanizmdə immun sistemi biraz aşağı düşən devirdir. Ona görə qrip xəstəliklərinin daha çox yayılan vaxtıdır. Bu baxımdan bu dövrdə qrip əleyhinə vaksinasiyanın olunması mühümdür. Vaksinasiyanın aparılmasının əsas məqsədi o xəstəliklərin zəif keçilməsi üçün, yəni keçirlərsə də belə bu qədər də ağır nəticələr olmasın deyə vaksinasiya ona görə aparılır. Aparılan vaksinasiya ötən illərdəkindən heç nə ilə fərqlənmir. Yəni bu hamımızın bildiyi adi qrip əleyhinə peyvənddir. Orqanizmdə qrip və ona bənzər xəstəliklərə qarşı immunitet formalaşdıran vaksinasiya könüllü xarakter daşıyır. Bu vaksin yeni bir vaksin deyil. Bu vaksin demək olar ki, 1930-cu illərdən, 40-cı illərdən tətbiq olunan bir peyvəndlərdir. Əvvəllər canlı virus əsasında hazırlanmış olub, sonralar daha təhlükəsiz olan inaktivə olunmuş viruslar əsasında hazırlanan peyvəndlərdir. Peyvənd Niderland Krallığında istehsal olunmuş, inaktivasiya olunmuş, 4 valentli, yüksək keyfiyyətə malik olan bir peyvənddir. Şprislərdə hazır, bir adamlıq doza hazır peyvəndlərdir. Bu çox önəmlidir. Çünki adətən böyük əhaliyə yəni hesablanmış peyvəndləmələrdə bir ampulada 60-100 nəfər hətta peyvəndi hesablanmış halda istifadə olunur. Biz bunu istəmədik. Biz istədik ki, daha yaxşı, keyfiyyətli olsun, hazır peyvəndlərdir. Bu həm aseptik şəraitdə, həm də dozaların hesablanmasında çox ciddi müsbət bir nəticədir. Yaqut Qarayev onu da əlavə etdi ki, vurulan peyvəndlərin COVID-19 infeksiyasına qarşı heç bir əlavə təsiri yoxdur. O ki, qaldı adı çəkilən başı bəlalı taclı virusa qarşı vaksinə, şöbə müdürünün sözlərinə görə hələ ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən pandemiya əleyhinə təsdiq edilmiş belə bir peyvənd yoxdur. Ürviyə Zülfüqarova, Qadir Əliyev, ayrı bir xəbər.